Yalnız Almarket'te. Niye? Çünkü Almarket müştərilərini öz məhsulları ilə daha sərfəli qiymətə, keyfiyyətli məhsullarla təmin edir. Daim sərfəli qiymətə təqdim olunan öz məhsullarımız 28 fevral 9 mart Xoş Gəldin Ramazan kampaniyası günlərində daha sərfəli oldu. Kampaniya günlərində 910 qramlıq Keramal əridilmiş yağı 4 manat 39 qəpik, 350 qramlıq bizim süd xama 1 manat 49 qəpik, 150 qramlıq Spring Rain sabunu sadəcə 99 qəpik, 210 ədədli bono salfet cəmi 1 manat 19 qəpik. Almarketlə alışverişiniz daha ekonom olsun. Alda hər şey sərfəli.